Bu da bizim məşhur Kia Optima, yəni Kia K5. Belə bir açarı var maşının. Maşının maraqlı bir şeyini göstərmişdik. İşıqların yandırdığım, gördüyünüz LED işıqlardır, gündüz işıqlardır LED'dir, protofotomanlılardır LED'dir. Bunu bağlayırıq. 1, 2, 3 və... Şu, çiçək kimi. Maşın xoddadız evdə. Bir de oldu da yadınızdan çıxdı, evdən gedəsi olmadınız, maşın xodda qalmır. O strelka 90'a çatanda qızdırıcının strelkası. Maşın avtomatik sönür. Xoddan da söndürməsiniz, bir daha bunu basırsınız, söndü. Və salam, bu qədər. Bu bunun 2 motorudur. 2 motor 160 at gücü 57600 manat. Bunun 2.5 motoru da var 194 at gücü. O isə 66900 manatdan başlayır. Ümumiyyətlə maşının start qiyməti 45900 manat. Və xatırladım ki, bunun o 2.5 variantı olanı GT Line-dır. 360 dərəcə kamerası, ondan sonra tanıdığı qırmızı işləmələr falan. Yəni, biraz daha yüksəkdir, komplektasiya baxımından daha yüksəkdir. K5-in arxası, bunu da bir dənə açırıb. Fə, işıqlar, çək, xoşum gəldi. Burada bir dənə knopkası var. Bismillah, qorxdum ola. Hə, bu da bizim bagajnik. Burada bizim zapas təkərimiz, ehtiyat təkərimiz var. Bir dənə bu nədir ki bura qoyanmırsan sən? Xoddanmanı qoyan adam bura niyə bunu qoyanmırsan? Nəysə örtdik bagajı. Arxa kamerada gördünüz də yəqin ki keçirik arxaya. Burada baxaq bu. Neçə ilə işləyir? 91 plus yəni 92 ilə sürə bilərsiniz bunu. Ondan sonra gəldik. Arxa oturacaqların qızdırıcısı var burada. Koja salonudur. Belə bir koja salonudur. İndi çox cırmaq istəmirəm kolonkalarımıza. Bu da Kia'nın adətən nəsi Keyless Go knopka inandır. İnşallah gələcəkdə sensora keçmək diləyi ilə. Burada belə bir konsolumuz var, maraqlı bir dizaynı var. Bunu bu ağlar qoymur göstərməyə. Təbii ki şüşələrdir, güzgənin darılması da buradadır. Buraya otururuz maşının içinə. Maşının içi rəqəmsal speedometr. Start stopu basırıq. Maşında təbii ki Apple CarPlay, Android Auto var, qabaq oturacaqlarda da sizinə qızdırıcı var, buradan bunu basıb söndürürük. Belə bir monitorumuz var bizim, Wi-Fi da var ya maşın, görürsən. Apple CarPlay, Android Auto dedim var. Ondan sonra burada 2 dənə USB-miz var, biri USB-dir, biri mediasındır, bir dənə də 112 voltluq. Burada wireless charging var, belə bir cibimiz var, padlokotnik və belə bir dənə bardaçok var və look. Ya, böyük geniş lukumuz var, panorama lukumuz var bir dənə. Bu da bizim multirullu K5-imiz, Optimamız. Gözəl. Qəşəng.